İndi təqdim edəcəyimiz faktdan demək olar ki, həmin körpənin həyata gəlişi bir qədər müəmma doğurdu, bir qədər daha acılı və ağrılı oldu. O, ana qoxusunu duya bilmədi. Şəki Regional Perinatal Mərkəzinin direktoru hazırda saxlanılıb. Şəhər sakini 31 yaşlı Türkan Məmmədovanın martın 28-də qeysəriyyə əməliyyatından sonra martın 31-də həmin mərkəzdə vəfat etməsi ilə bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 314.2-ci səhlənkarlıq vəzifəli şəxsin işə vicdansız və ya laqeyd münasibəti nəticəsində zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə iş üzrə zəruri və təxirə salınmaz istintaq hərəkətləri aparılaraq məhkəmə tibbi və kompleks məhkəmə tibbi ekspertizaları təyin edilib. Cinayət işi üzrə mərkəzin direktor vəzifəsini icra edən, eyni zamanda mərkəzin hamiləliyin patologiyası şöbəsinin müdiri Saniyə Məmmədova şübhəli şəxs qismində tutulub. Hazırda iş üzrə hər tərəfli tam və obyektiv istintaq aparılmaqla qanuna müvafiq qərarın qəbul edilməsi təmin ediləcək. Və biz nəinki ümid varıq, inanırıq ki, bu məsələdə qanuna müvafiq bütün tədbirlər, lazımi tədbirlər dəyərli polis əməkdaşları tərəfindən görüləcəkdir. Çünki burada bir insanın həyatından gedir, bir ananın övladından, bir övladın anasından söhbət gedir və buna bənzər faktlarda kifayət qədər tez-tez qeydə alınır. Ana ölümləri yaxud da ki, körpə ölümləri son dərəcə məsuliyyətli yanaşmaq lazım olduğunu dərk etmək lazımdır bu kimi məqamlarda.